Bugün paytaxtda kütləvi zəhərlənmə hadisəsi baş verib, 8 nəfər dönərdən zəhərlənib. Həmin 8 nəfər isə 28 may metro stansiyasının yaxınlığında yerləşən, gördüyünüz bu dönər evindən alınan dönəri yedikdən sonra baş verib. Daha dəqiq 8 nəfərin zəhərləndiyi dönərxana Nəsimi rayonu Şəmsi Bədəlbəyli 106 ünvanında yerləşir. Zəhərlənənlər bir ailənin üzvləri deyil, ayrı-ayrı şəxslərdir. Onlar eyni gündə müxtəlif saatlarda sözgedən ünvanda yerləşən dönərxanadan dönər alıblar. Elə hər şey dönəri yeyəndən sonra baş verib. Çəkiliş aparan zaman həmin dönərxanadan dönər alaraq zəhərlənən daha bir nəfər rastımıza çıxdı. Afaq Əziz bildirdi ki, dünən ailələrində özü ilə birlikdə 3 nəfər eyni yerdən aldıqları dönərdən zəhərləniblər. Dönəri mən sifariş eləmişdim, tamatsız, pomidorsuz, bacım oğlu isə hər bir şeylə, anam isə ancaq ət, bir də göyərti ilə, görünür ətdəndir. Birinci bacım oğlunda başlayıb ürək bulanma, qaytarma, sonra məndə, sonra anamda, üçümüzdə də eyni əlamətlər. Çəkiliş zamanı dönər marketin fəaliyyəti tam dayandırıldı, ərazi linkləndi. Daha sonra xəstələrin vəziyyəti ilə maraqlanmaq üçün yollandıq kliniki tibbi mərkəzə. Öyrəndik ki, zəhərlənənlərdən 2 nəfər artıq evə buraxılıb. Digərlərinin müalicəsi isə davam etdirilir. 8 nəfərin içərisində yalnız bir nəfəri qadın, qalanları kişi olub və onların içərisindən də 16 yaşında bir yeniyetmə olub ki, o da yaş qrupuna uyğun olaraq kliniki tibbi mərkəzinin nəzdində fəaliyyət göstərən 2 saylı kliniki uşaq xəstəxanasına yerləşdirilib. Xəstələrin hər biri kliniki tibbi mərkəzdə daxil olarkən vəziyyətləri orta ağır qiymətləndirilib. Kütləvi zəhərlənmə ilə bağlı Azərbaycan Qida Təhlükəsizliyi Agentliyindən bildirdilər ki, baş verən hadisənin səbəbləri araşdırılır. Zəhərlənmə faktı ilə əlaqədar müvafiq ekspertiza da təyin olunub. Hazırda Nəsimi rayon polis idarəsində faktla bağlı araşdırmalar aparılır. Hürü Əliyeva, Səfər Nəzirov, İTV Xəbər.